Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyicilər. Mən Maqsud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Deməli, bir 10-12 gün bundan qabaq bütün Azərbaycan mətbuatı, Azərbaycanın Rusiyadakı səfiri Polad Bilbiloğlu, onun quş buraxmağı barədəki Qarabağa Muxtar Mədəniyyət vilayəti verilməlidir və ermənilər orada at çapmalıdır. Və Azərbaycanın Ukraynadakı səfiri Elmirə Axundova, o da quşlamışdı Ukrayna Firdasiyanın birində ki, biz minnətdarıq Ruslara ki, onlar gəldilər Qarabağ müharibəsini utdular. Halbuki orada bizim 2783 şəhidin qanı bahasına və nə qədər minlərlə yaralanmışın bahasına alınan torpağı və Türkün bizə dəstək olmağa barədə bir söz deməyib Rusu tərifləmişdi. Mənim bu iki söhbətim bundan deyil. Polad Bilbiloğlu, mənim əlimə bir video düşüb. Bir daha o video sizin, Allah atanıza rəhmət eləsin Bilbilə. Yaşlılar çox deyirlər ki, onun məhəbbəti erməni olub. Sənin qanın da, deməzdim, təmiz qandı. Mən oca bu video baxandan sonra əminəm ki, 90-cı ildən bu yana biz nə qədər şəhid verə-verə gəlirik və 44 gündə 2783 başlı 3000-ə yaxın şəhid verdik. Sən amma şərəfsiz, saçından başından utanmırsan, nə olsun ki, həmin gündə çəkməmsən? Emin Ağalarovun təşkil edəyi, Emin Ağalarovun qanı təmiz Azərbaycan qanı olsaydı, elə məclisləri təşkil elətdirib, erməni faşilərini sənlə bir oynatmazdı. Mən indi Lezginko oynatmazdı. Mən də həmin videonu əzləcələr sizə göstərəcəm və sonra davam edəcəm hamısını. Mən niyə bunu göstərdim, əzləcələr? Əlbəttə ki, bir gündən bizim mətbuat nümayəndələri çıxır, part-apart bir-birinə bəhsə-bəhs yağdırırlar ki, Polad Bilbiloğlu budur, budur. Bir gündən lazım deyil. Eləcə də biz, mən nə blogerəm, nə jurnalistəm, mən haqqın sözünü düz deyənəm. Bir gün deyir, filan icra başçısı pisdir, deyir, ifso, icra başçısı öyrənək ki, bir gün dedilər və səlam da bizdən uzaq, itürər, karvan keçər, jurnalistlərdən uzaq. İtirər, kərvan keçər. Dabivat çəlmək lazımdır, axıra kimi. Bu elə şeyləri göstərmək lazımdır ki, helə Polad Bilbiloğ kimi ağsaqqal deyir ya, bu bizlərə ağbirçəydilər. Onlar nə ağsaqqal var, keçisaqqaldır, ağbirçəydilər deyirlər, deyərdim ağ nədilər. Belələrinin axıra kimi dəfələrlə dabivat eləməli ki, Azərbaycanın prezidenti belə şərəfsizləri o vəzifədən, o postdan uzaqlaşdırsın. Bir gündən demək lazımdır. Hə, Polad Bilbiloğlu. Sənin qanın, yenə deyirəm, Azərbaycan qanı olsaydı, sən erməni ilə helə oynamazdın. Gör, indi biz nə qədər şəhidlər vermişik. Sən özünə göç Qarabağlısan, Polad Bilbiloğlu. Qan qanı çəkər də, yenə deyirəm, Bilbil rəhmətliyin böyük sevgilisi erməni olub. Sən də ermənilərlə Emin Ağalarovun yaratdığı bu İbismin məclisində ermənilərlə oynamalısın. Səhv danışıram. Hə, əzləyicilər. Deyəcəksiniz ki, Maqsud Mahmudov, təxribat yönümlü niyə belə danışılarsan? Bu təxribat yönümlüdür. Mədəniyyət nazirimiz erməni ilə oynayır. Həm səfirimiz, həm tanınmış müğənnimiz. Ukraynanın səfiri Rusa dəstək olur. Allah şükürümüz. Onun haqqında bir video göstərəcəm. İndi bu veriş yox, o biri verişlərin birində. Rusa qulluq eləyir. Hansından danışaq? Bizim Azərbaycanda bu məmurların içində ürəyi, qanımı birindən Hikmət Hacıyevlərdən başqa, birindən ikisindən başqa, doğrudan da Azərbaycan xalqına can yandıranı var. Var İlham Əliyev. Buradan izmi sütdüb deyirəm. Bu klonlardır da, bu torpağımızı talyanlardır da bunlar da. Axı, var bizdə cavan kadrlar var. Bunlar üçün dəyişilməlidir də bu şərəfsizlər. Dəyişilməlidir. Sağ ol. Yaxşı pis getdi torpağımızı aldın. Sağ ol. Bu qələbədir. Kim razıdır, kim razıdır, özü bilər. Mən deyirəm, bu təmiz qələbədir. Çünki biz 27 il erməninin əlinin altında olan torpağımızı aldıq. Şəhidlərimizin sayəsində,
döyüşkən bağlarımızın sayəsində. Sağ olsun Türklər dəstərdə onların sayəsində. Və bu Polad Bilbiloğlu kimi satqınlar erməni ilə niyə oynayır? Niyə görə Emin Ağalarov hər gəlir jaranı, rusları, xristiyanları tökür bura, hə? Bunlara son qoyulmalıdır. Son qoyulmalıdır, son qoyulmalıdır. Əzizlər, yəni ağzımdan artıq əsiyi nəsə çıxdısa, mən üzr istəyirəm. Valla bunlar fahişədirlər də. Məndən daha nə istəyirsə? 2 saatdan sonra sübh namazıdır. Namaz qılanların namazları qəbul olunsun. Ürəyi Azərbaycanla döyünən, qanında təmiz Azərbaycanlı qanı axan, analar, bacılar, qardaşlar, bütün Azərbaycan xalqı təmizlər. Bir daha sabahınız xeyir olsun, açdığınız gün uğurlu olsun. Sağ olun, əzizləyicilər.